Naxçıvanın sahibəsi adlandırılan Məlikə Cəlaliyyədir ki, bu gün də onun həyatından və göstərdiyi xidmətlərdən söhbət edəcəyik. Dilin ya bəxtindir, ya da bəlan. Dilinə bağlına, bələdən mənim balam. Yoxsa səni bir gün də tək qoymazdım. Bəs anam? Anana darxaynən mənim balam. Halal olsun ona. Qardaşımın da, mənim də övrətlərimiz üçün də bircə o. Mənim əzizlərim, düşməni 1, 5, 10 bilməyin. Düşmən çoxdur, güclüdür, qüvvətlidir. Naxçıvan əldən getsə, mənə ölüm gələr. Thank you.